məlumatı diqqətinizə çatdırmaq istəyirik. Belə ki, Qarabağda 2026-cı ilədək 2500 nəfər özünə məşğulluq proqramına cəlb olunacaq. Xəbəriniz olsun. Dünyada və ölkəmizdə əmək bazarının tələbləri mütəmadi olaraq dəyişir. Yeni çağırışlar formalaşır. Bu isə iş axtaranlardan daim öz üzərində çalışmalarını və yeni əmək vərdişləri qazanılmalarını tələb edir. Bunu Dövlət Məşğulluq Agentliyinin İdarə Heyətinin sədri Mustafa Abbas Bəyli deyib. O bildirib ki, bugün keçirilən yarmarkada 95 dövlət və özəl müəssisəsi tərəfindən ümumilikdə 800-dən artıq boş iş yeri və təcrübə proqramları təqdim edilib. Sədr həmçinin ölkədə may ayında özünü məşğulluq proqramına cəlb edilənlərin aktivlərlə təmin olunmasına başlanacağını da qeyd edib. Mustafa Abbas Bəyli Qarabağda özünü məşğulluq proqramına cəlb olunma prosesinə də toxunub. Qarabağ zonasında 2026-cı ilə qədər 2500 şəxsin özünü məşğulluq proqramına cəlb olunması nəzərdə tutulubdur. Hal-hazırda 50-dən artıq şəxs bu proqrama fərqli regionlarda cəlb olunubdur. Proses davam edir. Proses köçmə ilə bərabər aparılır. Yəni köçən əhali çərçivəsində həyata keçirilir. Bəli, biz Dövlət Məşğulluq Agentliyinə təşəkkürümüzü bildiririk. Şəxsən əziz dostumuz, dəyərli insan Mustafa Abbas Bəyliyə təşəkkürümüzü bildiririk ki, həm bizlə birgə bir layihəyə addım atmışıq, həm də bax bu cür produktiv, bu cür məhsuldar iş görür Dövlət Məşğulluq Agentliyi. Biz buna sevinirik və növbəti xəbərimizə keçirik dostlar.